İmam Hüseyin əleyhissalamın İraqa doğru hərəkəti. İmam Hüseyin əleyhissalam hicrətin 60-cı ilində Zilhiccə ayının 3-ü, bəzi mənbələrə əsasən Zilhiccənin 8-də Məkkə şəhərindən çıxdı. Bu zaman o həzrətin Müslimin şəhid olmasından bir xəbəri yox idi. Çünki İmam Hüseyin əleyhissalam Məkkədən çıxan günü Müslimi Kufədə şəhid etdilər. Rəvayət olunur ki, İmam Hüseyin əleyhissalam İraqa tərəf hərəkəti qərara aldıqdan sonra xalqın qarşısında durub buyurdu. İmam Hüseyin əleyhissalam Allah Taalanı həmd səna edəndən sonra və Peyğəmbər salavatullaha salavat göndərəndən sonra buyurdu. Ölüm xətti Adəm övladları üçün çəkilibdir. Boyunbağının qızlar üçün ziynət olduğu kimi, ölüm də onların ziynətidir. Yaqubun Yusifi görmək istədiyi qədər, mən də öz ata-babamı görmək istəyirəm. Mənim şəhid olmağım üçün bir yer qərara alınıbdır və ora gedəcəyəm. Elə bil ki, Kərbəla ilə Nəvavisin arasında olan səhrada, səhra canavarlarının öz ac qarınlarını doydurmaq üçün mənim bədənimin üzvlərini parça-parça edib yeməsini görürəm. Bəli, Talehdən qaçmaq olmaz. Allahın razılığına biz də razıyıq. Allah tərəfindən gələn bəlalara səbr eləyirik və Allah Taala bizim əcrimizi verir. Biz Allahın Peyğəmbərinin ürəyinin parasıyıq və o həzrətdən ayrılmayacağıq. Beşdə də onunla bir yerdə olacağıq. Beləliklə, Allahın Rəsulunun sevinci əməli olacaq və Allah Taala öz Rəsuluna verdiyi vədəyə vəfa edəcək. Hər kəs bizim yolumuzda canından keçmək istəyir və Allahın görüşü ilə sevinirsə, bizimlə gəlsin. Çünki Allahın köməyi ilə biz sabah süb çağı Məkkədən çıxıb yola düşəcəyik. Əbu Cəfər Mühəmməd İbni Cərir Təbəri Darül İmamət kitabında Əbu Mühəmməd Vaqidi və Zürarə İbni Xələcdən belə rəvayət eləyir. İmam Hüseyin əleyhissalam İraqa getməmişdən qabaq biz o həzrəti ziyarət etdik və küfəlilərin vəfasızlığını xəbər verdik. O həzrətə ərz etdik, küfə xalqının ürəkləri səninlə, amma qılıncları isə sənin əleyhinədir. Müəmmər İbni Müsənna Məqtəlül Hüseyn kitabında rəvayət edir ki, Zilhicə ayının 8-də Əmr İbni Səyid İbni As böyük bir ordunun müşayiəti ilə Məkkə şəhərinə daxil oldu. O, Yezidin tərəfindən məmur idi və İmam Hüseyn əleyhissalamı öldürmək məqsədi ilə gəlmişdi. Yezidin fərmanına əsasən, əgər o həzrəti öldürə bilməsə, onunla müharibə etməli idi. Amma İmam Hüseyn əleyhissalam həmin gün Məkkə şəhərindən getmişdi. Həzrət İmam Cəfər Sadiq əleyhissalam rəvayət edir ki, İmam Hüseyn əleyhissalam Məkkədən getməmişdən bir gün qabaq Mühəmməd İbni Hənəfiyyə o həzrətin huzuruna gəlib ərz elədi. Əziz qardaşım, sən əvvəllər küfəlilərin atamıza və qardaşımıza qarşı etdikləri məkir və hiləni görmüsən. Qorxuram ki, onlar sizinlə də bu cür rəftar etsinlər. Əgər məsləhətdirsə, Məkkədə qalın. Çünki siz xalq arasında ən hörmətli və əziz şəxssiniz. İmam Hüseyn əleyhissalam buyurdu. Qorxuram ki, Yezid İbni Muaviyyə məxfi şəkildə məni Allahın hərəmində şəhid etsin və mənim qanımı tökməklə Allah evinin hörmətini sındırsın. Mühəmməd İbni Hənəfiyyə dedi, əgər bu cür ehtimal verirsinizsə, Yəmənə tərəf gedin, çünki orada sizin hörmətinizi saxlayacaqlar və Yezid sizə mane ola bilməyəcək. Ya da səhralara çəkilib orada qalın. Bu halda heç kim səni tapa bilməz. İmam buyurdu, sənin bu təklifin haqqında fikirləşəcəyəm.